بسم الله الرحمن الرحیم. السلام علیک یا صاحب الامر و الزمان، السلام علیک یا خلیفت الرحمن، یا شریک القرآن. عجل الله تعالی فرجک و سهل الله مخرجک. انتظار ورلیشنی ایزلیان حرمتلی تماشاسلارمز هر وقتنز خیر اولسون. Allah'a şükür edirik ki, bu nimet bir daha bize kismet oldu ve hemkarlarımın emektaşlığı ile birlikte müvaffak olduk inşallah. Bugünden itibaren haftada bir gün intizar verilişini hazırlayak ve size takdim edek. Müxtəlif bölmeler bu verilişte sizin için hazırlanıbdır, takdim olunacak. Hemçinin hürmetli, ixtisaslı alimlerimiz bu verilişlerde iştirak edecekler. Onların söhbətlerinden istifadə edəcək və ümid edirəm ki, hamımız çalışaq bu verilişin yaxşı olması üçün səy göstərək və əlbəttə ki, sizin təkliflərinizdə öz rolu vardır, eləyə bilərsiniz. E-mail vasitəsilə bizdə əlaqə saxlayasınız və bu barədə, veriliş barədə fikirlərinizi bizə söyləyəsiniz. Qısa bir fasilədən sonra bugünkü verilişi sizə təqdim edəcəyik. Buyurun. İntizar zindan deyil, amma sensizlik sarsıdı yüreğim. Ah, yere baxa baxa sənə sarı açılan ışıqlı kapıya doğru addımlama. Nə gözəl, addım addım sənə yaxınlaşmaq hissini dirçəlmək, səmavata ucalmaq qədər ürək oxşayır. Bu sanki ürək addımları ilə yürüməkdir. Həm də sənə sarı ışıqlanan yol uzunu irəliləmək, səmavata ucalmış günbəzlərin göstərdiyi yüksəkliklərə çatmaq. Sənə doğru bütün ağırlıqları arxada qoyuram. Gözlərimlə zirvələri seyr edərkən düşünürəm ki, intizarlı saysız, hesabsız baxışlar sırasından bu kiçik və zəif bəndəni seçəcəkmisən. Bugünkü intizar verilişində hörmətli alim, mütəxəssis Cənab Hoccatül İslam vəl Müslimin Seyyid Əhməd Hüseyniyə Ələst iştirak ediblər. Hacı, çox xoş gəlibsiniz bizim verilişə. İnşallah ki, əziz tamaşaçılar da sizin bugünkü söhbətlərinizdən bəhrə aparacaqlar. Mənə elə gəlir ki, biz birinci veriliş üçün bu barədə sizin söhbətlərinizi eşidək ki, ümumiyyətlə bir müntəzir necə ağasını, sahibini, imamını gözləməlidir? Yəni, onun xüsusiyyətləri nədir? Onun öhdəlikləri nədir? Xahiş edirəm, bu barədə buyuras. Bismillahirrahmanirrahim. Allahumma inna narğabu iləykə fi dövlətin kərimə tuizzu bihəl islamı və əhlə və tuzillu bihəl nifaqə və əhlə. من خدمتی عرض دیم که بو مسئله انتظار و وظیفه منتظر بیر بیوک بیر مسئله دیر بیونلره، مخصوصا بو زماننا که وهابیت و اسلام آمریکایی و بو فرقلر و گروهلر بیرز چوخ خالق چینه فعال اولوبلار چالشرلار. Bugünləri bu məsələ intizar və bizim vəzifələrimiz əhəmiyyəti biraz fazla olubdur və həssasiyyət tapıbdır. İmam Cəfər Sadiq əleyhissalam bir hədis vardır ki, buyurdu, hər vaxt siz yolu itirdiniz, o zaman Əbə Salih səsləyin, ya Əbə Salih irşuduna. Ey Əbə Salih, bizim yolu bizə göstərginən.
اولا بو که ابا صالح دیری که امام زمان علیه السلام بو بیر مسئله دیر منو من قباختم بیر توضیح بریم. بله بله. که کلمه اب عرب دیلنه ایکی معناسی بار. بیر معناسی لو آتایا دیلر اب و والد معناسی نادر. و ikinci manası sahip mana verir. Yani vakti diri abi yani benim sahabım. Vakti biz diriş Ebu Salih manası bu değil ki İmam zamanın bir uşağı varmış adı Salih'miş. Ki inni İmam zamanı Ebu Salih kunyeyle istek seslenek. بلکه منظور برده اله و معنای صاحب در. امام جعفر صادق علیه السلام بیرور که هر زمان یولو ایتردیز حق و باطل تشخیص بره بیلمدیز ابا صالح سسلین یا ابا صالح ارشدونا ای امام زمان بیزه راهنمایی لگینن یولو بیزه گسترگینن. بله. بیر نفر که ابا صالح سسلنر معناسی ندر. معناسی بوده که ای صاحب عمل صالح، ای صاحب دولت صالح. امام زمان جامعه دولت عمل صالح بیر دولت، صالح بیر عمل، صالح بیر جامعه در. من که امام زمانه بو عنوانان بو کلمه اینن سسترم معناسه بوده که من عمل صالح جهت نگرک حرکت الیم برده منم وظیفم چخره. من بو عنوان بین نفر که امام زمانه منتظرم لازم نه که عمل صالح داری جد گدم تلاش الیم چالشم که دولت صالح قرام حاکمیت صالح قرام خانوادنه آیلنه صالح الیم. صالح بو کلمه صالح آی قرآنن گتمشو که چون آی قرآننا خداوند تبارک تعالی نبویرور بویرور که ولقد کتب نافذ زبور من بعد ذکر بله. ان الارض یرثها عبادی الصالحون بویرور که بیز زبور و تورات دا بونو یازمشخ قباختان اعلام لمشیک و بشارت برمشیک که نهایتاً بو یر بو حکومت و حاکمیت بنده های صالحین علینه دوشجکتر تاغوتلار ظالمنار بینن گیدجکتر دیریک یا ابا صالح او آیه اشاره لیلی که بیرمجی وظیفه منه بوده که تلاش الیم که صالح بیر جامعه قرولا اول özümden باشلیم اوندان سورا آیلدن باشلیم اوندان سورا وقتی که من özüm düzeldim صالح آدم oldum بله. وقتی که منم آیلم صالح oldu یواش یواش از از گلر بو جامعه صالح الر. بله. جامعه که صالح oldu حاکمیت صالح olur. یعنی بو مسئله او جور دهی که اول حاکمیت صالح olا سورا گله آدملار صالح الیه سورا آیله سورا آیله بلکه بو اول مننن باشلانر. من مؤمن اگر صالح oldum آیلم صالح olur آیله صالح oldu جامعه صالح olur او وقت بو جامعه صالح حاکمیت ظالمه قبول لمز. بله. حاکمیت صالح قباقیت در. پس بیرمجی مسئله برده منه عمل صالح در که من امام زمان علیه السلام نان استیدم که یا ابا صالح ارشدونی منه یول گسترگینن. چوخ تشکر ادرم حضا صحبتلری چوخ قیمت دیدی امام صادق علیه السلام نان بو قصاجا روایت حضا بویردیلار یا ابا صالح ارشدونا بونو اله از ذهنمیزده ساخلیاق همیشه در زمزمه ایده
giriftarçılıqlarda, bəlalarda, xüsusilə mənəvi problemlərdə və dünyanın zərq-bərqinin təzyiqi altında olduğumuz zaman bu cümlədən istifadə edək və Əba Salihi imdada çağıraq. Bir hissə və bölmə hazırlanıb, ona birlikdə baxaq, birlikimizin davamını və Hacıhanın söhbətlərini sizə təqdim edəcək. Buyurun. Əziz zəvvarlar, Allahın lütfinə saya gəlməz qədər şükürlər olsun ki, biz İran İslam Respublikasının Qum şəhəri yaxınlığında Cəmkəran adlı qəsəbədiyik. Cəmkəran müqəddəs məkandır. Ona görə müqəddəsdir ki, burada bizim zamanəmizin imamı Həzrəti Vəliyyəsr İmam-ı Zaman ağanın mübarək məqamı Ağanın sifarişi ilə tikilən məscid var. Ağanın əlamət və nişanəsi var. Harda İmam-ı Zamanın nişanəsi var, ağanın qədəmin qoyduğu yerə biz ora başımızı qoyarıq inşallah. Sən gələcəksən. Bunu qəlbim söyləyir. Bunu intizarla döyünən ürəklər deyir. Bunu uzaqlara dikilmiş baxışlar xəbər verir. Bunu səhər küləyi, nəsim yellər, yaz çiçəkləri gətirir. Gələcəksən, bunu səmalar söyləmiş, könüllər duymuş, peyğəmbərlər, müqəddəs ruhlar müjdələmiş. Yox, mən yanılmamışam, qəlbim məni aldatmır. Ümidlərim yenidən yenidir, tərəvətin daimidir. Surağındayam, həftələr, aylar, səhər, axşam, hər saat, hər an, hər an. Təqribən 1000 il bundan qabaq, Hicrətin 300-cü ilində Həsən ibn Muslə rivayət eləyir. Mən gecə evimdə yatmış idim, qapını döydülər, yuxudan məni oyatdılar, bir neçə nəfər məni götürdülər. İmam-ı Zaman əleyhissəlamı və Həzrəti Xızr əleyhissəlamı təqdim elədilər. Mən yaxınlaşdım, səlam elədim, mənə təqdim elədilər. Dedilər, bu əyləşən cavan seyyid Həzrəti İmam-ı Zaman əleyhissəlamdır, yaşlı da Həzrəti Xızr əleyhissəlamdır. Və mən səlam elədim ağalara. Ağa mənə buyurdu, Həsən ibn-i Muslə, bu məkanda ki əkin-əkillər, sabah bunların sahiblərinə deyəcəksiniz, bundan sonra burada əkin olmayacaq, bura mübarək və müqəddəs məkandır, burada məscid tikiləcək. Məscid tikiləcək. Hər kim o məsciddə iki rəkət namaz qılsa, elə bil Kəbənin özündə namaz qılıb. Dedim, ağa mənə əlamət və nişanələr buyurun. Mən kimə desəm əlamət olmasa, mənə inanmazlar. Deyir, sabah gedərsən quma, alimlərdən Ayətullah Seyyid Həsən səni gözləyəcək və əlavə bir əlamət, siz gələcəksiniz bura, burada hazır vurulmuş mıxlar və zəncirlər görəcəksiniz. Məscidin necə olmaq formada çertiyoji olacaq. Sonra bir əlamət, Bir də Cəfər Kaşanının sürüsü gələcək bura, onun içərisində bir ala rəngdə keçi olacaq, həmin keçini alıb kəsəcəksiniz, Cəmkəranda olan xəstələrə onun ətindən verəcəksiniz, xəstələr şəfa tapacaq. Həsən ibn Müslə deyir, getdim sübh quma, Seyyid Həsənin evinə, gördüm atlar yəhərlənib bizi gözləyirlər. Deyir, ağa buyurdu, səni sübhdən gözləyirəm mən. Gəldik bura, bura çatanda gördüyü hazır zəncirlər çəkilib və bir sürü yaxınlaşdı. Soruşduq, kimin dedilər Cəfər Kaşandır. Keçini aldıq, kəsdik, Cəmkəranda olan bütün xəstələrə verdik, şəfa tapdılar. Yəni,
İntizar verilişine baxırsınız. Səhər televiziya kanalından sizin üçün təqdim olunur. Bugünkü verilişin qonağı Cənab-ı Cədəl-İslam Vəl-Müslimin Seyid Əhməd Hüseyniyə Ələsdir. Hazır, birinci hissədə söhbət etdiniz. Birinci öhdəlişdən buyurdunuz ki, əsas odur ki, möminlər əgər aruzu edirlər bir dənə pak, bir dənə salih hakimiyyəti, özlərindən gələk birinci addımda başlayalar, sonra ailələrindən və sonra bütün cəmiyyətin salih olmasına zəmin yaradırlar. Xahiş edirəm, söhbətimizin davamını buyurun. Bəli, ikinci vəzifə budur ki, biz öz istilahımızda deyərik bəsirət. Düşünək ki, İslam rastin və düz İslam hansı İslamdır? O İslamı intihab eləyək və o İslama biz əməl eləyək. İmam Cəfər Sadiq əleyhissalam bir hədisdə buyurdu, اَجْعَلُوا قَسْتَكُمْ اِلَيْنَا بِالْمَوَدَّ Üzrə ki, əgər bizi çox istəyiriz, bizə məhəbbətiz vardır, siz məhəbbətinizi gətirin, əməldə bizə göstərin. Sadə olmasa, dildə bizə məhəbbət ebraz eləyəyiz. Buyurur ki, ələ sünnətül vazihə. Sizin məhəbbətiniz, sizin iradətiniz, görək o sünnəti vazihlə bizə məlum və aşkar ola. Sünnəti vazih nədir acaba? Sünnəti vazih. Biz bu günləri adını qoyuruq İslam siyasi, İslam nab Muhammedi. Onun qanşarına İslam Amerikayı qailik. Vəhhabiyyət sünnət vazihə deyil. Bəhaiyyət sünnət vazihə deyil. Mütəhəccir və irtica bunlar sünnət vazihə deyillər. O İslam ki, İsrail onu bəyənir. O İslam ki, Amerika və Avropa onu bəyənir. O İslam sünnət vazihə deyil. Sünnət vazihə, yəni Peyğəmbər və İmam Əli əleyhissalamın əməli və onun kirdarı, deməyi, hədisləri, rivayətləri ki, mən o yoluna gedəm. İmam Cəfər Sadıq əleyhissalam buyurur ki, siz bu İslamının əməl eləyin, bu İslama baxın. Fəqəd nəsəhtu ləkum vəllahi şahidun ələyyə və ələykum. Deyir, mən sizə nəsihət elədim, yol göstərdim. Xudavənd mənimlə sizin aramızda şahid olacaqdır. Bu söz lazıməsi budur ki, mən bəsirətim ola, itaniyam. İslam fəqəd bu deyil ki, oturam evdə dua oxuyam, namaz oxuyam, oruç tutam. Bəli, İslami bir qisməti bulardır. Çox da gözəldir. Bir nəfər müvəffəq ola, övünlə dua oxuya, övünlə Quran səs ola, övünlə namaz ola, ailəsində ətr istişmam ola. Amma ondan əlavə, ondan mühimtər budur ki, mən İslam siyasi və İslam nab, İslam İmam Əli o yolu itaniyam. Mən əgər onu itanamadım, mümkün bir münafiq dalıcaq gedəm. Mümkün bir zalim dalıcaq gedəm İslam adıyla. Necə İmam Hüseyin zamanında Kufədə nə qədər cəmiyyət var idi? Bu cəmiyyət kimin dalıcaq gedirdilər? Yəzid ilə həm bərabər oldular. İbn Ziyad ilə onun ləşkəri oldular. İmam Hüseyin əleyhissəlamın qanşarını şəmşir çəkdilər, qılıç çəkdilər. Davaya düşdülər. Çon yolu itanımadı. Bəsirət yoxudu. O baxırdı zahirə, görürdü ki, Ömər Əsəd də namaz qılır, lənətullah ələy. İbn Ziyad da namaz qılır, Yəzid də iddia edir ki, mən nə namaz qılıram. Hər iki tərəfdə də namaz var idi. Aşura günü. Həm Ömər Əsəd piş namazdı, imam cəmaat da durub namaz qılır. Həm İmam Hüseyin əleyhissalam bu yan tərəfdə durubdur, piş namazı namaz qılır. İki tərəfdə də namazı cəmaət vardır. Mənim mümin vəzifəm budur ki, təşxis verəm. Hansı namaz, hansı məscid, hansı Qur'an,
hansı axınd şeyx, hansı nizam və hakimiyyət İslam yolu ilə düz gedir, hansı fəqət İslamdan adı vardır. Kimci vəzifə mən bir günləri İmam-ı Zaman Aleyhisselamın bərabərində nə budur ki, mənim bəsirətim ola düşünəm ki, yol hansıdır və batıl o nahəq hansıdır. Hoca, çox gözəl söhbət buyurdunuz. Bir sualım olacaq sizə bu barədə ki, bu bəsirət, yəni düzgün yolu tanımaq, bu yolu ki buyurdunuz, Peyğəmbərin sünnəsidir, Həzrəti Əmir Aleyhisselam və imamların, bəli. Vazihə də acaq, yəni aşikar, aşikar bəli, yəni düzgün və aydın və parlaq kimi görünən sünnət. Buyurasınız ki, bu qabiliyyətə malik olmaq, yəni bəsirətli olmaq, bəli, bunu seçməyə qadir olmaq, dövrüdən dövrə fərq eləyəcək yoxsa yox? İcazə versəz, bir qısaca bir bölmə görək, sonra sizin cavabınızı bu suala eşirək. Xahiş edirəm, bir bölmə hazırlamışıq, ona baxın. Hazreti Ayetullah-ı Lüzma Xameneyi buyurur, biz o qədər bilirik ki, İmam Zamanın müqəddəs vücudu ilahi vədin sübutudur. O qədər bilirik ki, vəh və risalət xanədanının bu üzvü Allahın yer üzündə ucalan bayrağıdır. Allahın hüccəti xalq arasında yaşayır, mövcuddur. Xalqla yaşayır, insanları görür, onların kənarındadır, onların dərtlərini, kədərlərini hiss edir. İnsanlar da hansı ki səadətlidir, qabiliyyətlidir, vaxtaşırı naməlum şəkildə onu ziyarət edir. O mövcuddur, real, məlum bir insan formasında, müəyyən adda, müəyyən valideynləri olaraq xalq arasındadır və insanlarla yaşayır. Bu, biz şiələrin inancıdır. Proqramımız davam edir. Bugünkü verilişimizin mövzusu bu barədədir ki, müntəzirlərin öhdəlikləri nədir? Hazırlar ikisinə işarə etdi. Biri odur ki, onlar öncə özləri səlaha və xeyrə doğru hərəkət edirlər, yaxşılıqları istəyirlər və özlərindən sonra ictimaiyyətdə, cəmiyyətdə bunu yaradırlar. Sonra da hakimiyyət ki, Ağa İmam-ı Zaman Həcəlləllahu Teala Fərəcü Şərifin əli ilə hakimiyyət də yarana. İkincisi də buyurdu ki, Peyğəmbərin sünnəsinə əməl edirlər, düzgün yolu və düzgün İslamı axtarıb tapalar və onun dediyi ilə gedirlər. Haca, xahiş edirəm, buyur. Bəli, bu sual ki buyurdunuz ki, hər zamanla bu bəsirət İslamın əslini düşünmək fərq edir ya fərq etmir. Düzdür bu, fərq edir, çünki hər zamanla haqq-ı batıl bir cür səhnədə görüşür və hər zaman bir cür haqq-ı batıl bir-birindən qarışır. Ona görə bir günləri bizim vəziyyətimiz İmam Hüseyn əleyhissalamın zamanı ilə biraz fərqi vardır. Muntaha İmam Cəfər Sadıq əleyhissalam bizə yol göstəribdir və bu zamanı təsvir eləyibdir, yəni bu zamanın xüsusiyyatını deyibdir ki, bir mümin bu xüsusiyyatı görənlə özü düşünür ki, bəsirət üçün, İslamın əslini və kökünü düşünmək üçün nə işlər görə, nə yollar gedə. İmam Sadıq əleyhissalam buyurur ki, yəzhəru fi axir zaman və iqtirab sa'ə. Buyurur ki, o zaman ki, axir zaman olur o, qiyamət yaxınlaşır, o zaman şərrul əzminə, pislərin zamanlardır, pislərin dövrələrdir. O vaxt bu zamanın xüsusiyyətlərin deyir, nisbətun kaşifat, deyir, o zamanla xanımlar özlərini açacaqlar, giyinməzlər, lüt gəzərlər, biraz bu məsələləri müraat eləməzlər. Bəli.
متبرجات من الدین داخلات فی الفتن، جماعت فتنلره گیرلر، فتنلر بیر از جماعتین فکرینه ذهنینه قارشترر. فتنه نداسا فتنه او زمان که حق و باطل قارشره، آدم تشخیص برمیره حق هانسدر، بیر اتفاق توشوری که بجر اولورو، بیر وضعیت جمعیت قباقه یلره که بو مسئله حق و باطل قارشره، ستمه اولمورو. بله، او وضعیته بیز دیرک فتنه، او حادثه، او اتفاق که توشوره حق و باطل ببینن قارشره، آدم سچه بلمیره هانسه هانسده، اونا بیز دیرک فتنه. امام جعفر صادق علیه السلام بیرور که آخر الزمان نا فتنه‌لر چخ olur، یعنی چخ حق و باطل بیرونه قارشر. خب اگر من بو زمان نا بو عرصده بو عصرده استیم özüm نجات برم، مؤمن olam و مؤمن قلام، امام زمان علیه السلام این یولینان گدم، امام جعفر صادق علیه السلام شریعت منه گستره، دیری گره شریعت یولینان گده، Allah'ın haram halalını murat edeyim. O zaman ki Allah bir şeyi haram edibdir, Allah'ın haramını görek riayet edeyim ve düşmeyeyim bu haram işlere. Uzak olun ondan. Bəli. Helal meseleler vardı, vacib bir meseleler vardı. Onları da sen görek əməl edeyim. Haramdan uzaklaşan, vacibe əməl edeyim. Şeriat mabna ve meyardır. Bir günler siz görürsünüz Amerika, İsrail, Vahhabiyet benim şeriatımla muharebe yapırlar. O gelmir diye sen eşk o tarikat o ne bileyim bu cür şeyleri koy kenara. Çün eşk o tarikat Vahhabiyete bir İşgali yoktur. Amerika'ya bir zararı yoktur. Sen ot günün övde, gece gündüzüyle ben İmam Rıza Aleyhisselam'ı çok isterim. Bu Amerika'ya ne zararı vardır? Bu Vehhabiyete ne zararı vardır? Evet. Ama eğer geldin sen, şeriatı muraat edin, Allah'ın ahkamını muraat edin, emri ayet edin ve bu əməldə göstərdin ki, sən müsəlmanın şiəyən, imam-ı zamanın məktəbin dalıcə gedirsən, budur ki, Amerikanı, İsraili, Vəhhabiyyəti, düşmanı, cəbhəyi, batılı rahatsız elir. Onları efşa elir, aşkar elir niyyətlərini, əməllərini. Üçüncü məsələ budur ki, mən salih əməldən, salih aileden, salih cemiyetten, salih hakimiyetten geçen basiret meselesine ikinci hususiyet. Üçüncü hususiyet de budur ki ben şeriat yüzünden yola gidem. Şeriat bana esas ve kök ola ki ailemi, öz zindiganlığımı şeriat yüzünden hidayet edeyim. Çok teşekkür ederim Hazar sohbetleriniz. Çok güzel yerde yekunlaştı. Bir rivayet de benim xatırıma düşdü, Peygamber sallallahu aleyhi ve aleyhi ve sellemdir. Eğer səhv etmirəmsə, məsumların birindən də hər halda ki, fitnə məsələsi axir zamanda baş verəcək. Bir vəziyyət olacaq ki, insanlar süb duracaqlar, bir halda ki, haq tərəfindədirlər, axşam yatağa gedəcəklər, bir halda ki, batil tərəfindədirlər. Yəni, elə çətin olacaq vəziyyətə ki, hacaba buyurdular, belə bir vəziyyətdə əsas odur ki, Allah'ın əhkamına əməl edək. Ümid edirəm, bugünkü söhbətlər və təqdim etdiyimiz veriliş sizin diqqətinizi cəlb etmiş ola. Sizdən də təşəkkür edirəm. Paça gələn verilişə də hamınızı mehriban və mütəal Allah'a tapşırıram. Sağ qalın.